Salam dostlar. 12 iyul 2024-cü ildir. Mənə elə gəlir ki, bildiri nağd idi 2023-cü ildə ilk dəfə qapıcığa. Demək, ilin 2023-ün ilk qalxan 4 nəfər olmuşuq. Demək, yanvar ayının 20-sində bildir. Bu il də 2024-cü ildə durduğum yerə qədər belə bilirəm, hiss elirəm ki, yenə də ilk qalxan insan mənəm. Və bundan da qürur duyuram. İndi hara gəlmişəm, istəyirəm bunu da sizə göstərədəm. 4 gün sonra gələcək bura 62 yaşımı qeyd eləməyə zirvədə. Gəldim bir kəşfiyyat xarakterli, görüm burkada nə var, nə yox, durum nə yerdədir. Da bu bax bu silsilə, bax bu dərə, bax bu dərə, belədirsən. Gedir paraqaçay dərəsidir. Bu silsilə də belə gedir. Demək yağlı dərə dağı, ondan sonra sol tərəfdə, zəngəzdur tərəfdə kaplan gölü, sağ tərəfdə bizim tərəfdə, demək e, pəzməri çayının bir qolu var, kaplan e, qolu. E, kaplan çayı da bizdədir, kaplan gölü amma düşüb zəngəzdur tərəfə. Ondan sonra gedir ay çınqılaşırımı, ondan sonra zəvvar arxı var, təkəqayların üstündə, təkəqaylardan üstündən sonra gedir, bax belə o uzaqlardan yenicə sağa tərəf Böyük soyuq, kiçik soyuq, çotam kilit, Araz. Bu tərəf. Hara ki gələcəyik, qismət olsa. Baxtdan qonaqlarım gələcək, 20 nəfərə yaxın. E, təqribən salmışdıq və e, belə dedim mənim odur ki, bax bu o zirvədə qeyd eləyək. Təqribən biz belə bura kimi gələcəyik. Burdan bu qarın demək baş hissəsi ilə gedib o talatalı yerlərdən məcburuqdur. Biz belə düz yerdən mənəyik. Bura çox dərindir. Əmə buradan belə bıçallarla yenir, belə buradan keçib belə-belə məcburuq bu düz bapının o düşdən keçməlik arxıya. Arxadan zirvə demək durmaşıb qalxacaq. Bu zirvə deyil, bu zirvə ondan arxasında da zirvə. Bax bura katlavandır. Qapıcıqda gəmi qayda katlovandır. Vulkan burada püskürür və bu bapı ərazi də bax bunun bütün bu qıraqları görürsüz. Aha bax bu qıraqları görürsüz. Bunlar hamısı vulkanın qıraq magmaların demək donmuş vəziyyətdədir. De. Soyulub yerdə görsün, şişqayalar. Görsünüz nədir belələr. Burdan elə bir o çuxurdan bir tərəfdən aşıb da başa düşürüz. Elə bu o qırmızı lava aşıb axıb görürsüz ora hələ -hə qalıb. Axıb gedib bura bura il boyu demək de, burada yağıntı olur, qar olur, qar sonra o çönür olur buza, atda qalır buzlar. İl boyda buradan daşların altı ilə gizdin sel çay axır gedir. Demək e, topallıq dərəsinə oradan da axır çay gedir Nəsrvaza. Bu qarşımızdakı göl həm, göl deyirəm. Demək bu dağ silsiləsi, Qazangöl dağ silsiləsidir. Onun da zirvəsinə çıxmışam. O zirvəsi ki var, görürsüz? O zirvəsi. O zirvəsinin bir az sağına gedirsən, oradan baxanda həm göy göl görsən, aşağıda göy göl gör, həm də sağ tərəfdə Qazan göl görsən, içindən gəlir o zirvəyə çıxasən. Və buradan barmağımın düşündüyün an orada göy dağdır, o çökük aşırımdır. Oradan aşırımla yenirsən Bəhəmdə. O tillərinə, o uzaqdakı, ha bu yaxındakı tillərinə, ortadakı ilə. Belə qalxıb gedəndə o küşkdə orada 40lar piri var. Ondan sonra sağ tərəfdə dəmirlikli aylağıdır. Adi çayda keçir bunun arxasına. Aha. Sağollaşıırıq. Mən indi burdan hələ bir 100 metr də qabağa getməliyəm. Oradan da yerinəcəyəm sağa. zaman görüşürüz kısmet olsa.